bizə dəstək olanları salamlayırıq. Hamısını Allah Taala cibimizi dolu etsin. Bu günləri biz hazırlaşmışıq. Qocalar evləyib etməyə. Gördüyünüz bu geyim, şəpşiklərdə, əqqablarda, coraqlarda bulaq qocalar evləyib, imkansız alanlar üçün geyim. Allah bizə dəstək olanların hamısının canını sağ eləsin, cibin dolu eləsin. İstəyir kənardan dəstək olan qardaşlar, istəyir gözümüzdən, əlimizdən gələni nə bazardasa onlar dinləmək istəyir insanlara. Çünki onlar biraz küskün adamlardır. Mən hesab edirəm, elə bir adamlara doğrudan da belə bir təşkilatçılıq eləyir, kömək eləmək vacibdir. Allah ağsaqqalların korusun, başdan ayrı olmadan, Allah bütün qrup üzvlərinin hamısının canı sağ eləsin, cibin dolu eləsin, əziz qardaşlar. Allah köməyiniz olsun, Ağdam Birliyi var olun və sizlərin o əməyinin, zəhmətinin sayəsində, elədiyiniz qulların sayəsində bu yardımlar, bu günləri diyərlərinə çatacaqdır. Allah Taala kimi bu işdə əli varsa, maşınlar üçün ruzu bərəkətini bol eləsin. Bu kömək olsun, hər şey üçün məqəbrik aynan götürmüşüz. Allah hər şey üçün orada da 4-5 nəfər var. Havak gelmişti. Bu da bizim kocalar evimiz. İnşallah çek. Sağ ol, sağ ol. Adamları, Allah hər birinizi var eləsin. Ruzumuz bol olsun, canımız sağ olsun. Var olsun birliyimiz, birliyimizə dəstək olan, kömək olan qardaşlar. Bu günləri sizin hesabınıza, bak yenə də bu qüsurlu insanların yanındayıq. Yardımımızı, dəstəyimizi edirik. Allah köməyiniz olsun, altdan əlləriniz var olsun. Allah ruzunuzu bol eləsin, hamınızın. Cibinizin, kazancınızın hesabındadır bunlar ki, bak bu insanları sevindirmek, yeremek bizlere nasip olup kısmet olur. Allah köməyiniz olsun, həmişə var olasınız. Allah köməyiniz olsun, Allah köməyiniz olsun. Hoşunuz geldi. Sağ ol, sağ ol. Allah razı olsun.
Mən ağam deyim, bütün ağsaqlarım başdan ayıq olan, bütün ülkelerle, kənardan ve dəstəklərlə hamısına təşəkkür edirəm ki, belə qardaş bacıları bizi sevindir. Yəni o bizim hamımızın milli borcumuzdur. Sağ olsun. Thank you.